25-i son görüşümüzdə mənə verdiyi sözləri tuta bilmədi. Çox yevslər olsun. O dedi ki, 28-i sentyabr bizim toy günümüzün 9 il tamamı günü mən döyüşdə olsam da, gələn il onun əvəzini səninlə Şuşada keçirəcəm. Amma yevslər olsun ki, onu həyata keçirə bilmədi. Ayşə xanım 8 dəfə evlilik il dönümünü həyat yoldaşı Vasiflə bir yerdə keçirsə də, 9-uncu təylenin qismətindən yan keçdi. Çünki sentyabrın 28-i Füzuli istiqamətində gedən döyüşlər zamanı Vasif Quliyev şəhidlik zirvəsinə uca lab. Həyat yoldaşı deyir ki, həmin tarix həyatının ən çətin günlərindən biri oldu. O öz tabutu, bayraqlı tabutunu mənə hədiyyə göndərdi. Amma yenə də mən özü dediyi kimi qürurla onun övladlarının arxasında duracağam. İstədiyi kimi, arzuladığı kimi onları yaşadacağam öyrətəcəm. Harda ürəy nətərisə öz qızını həkim istirdi, oğlumu da hərbiçin necə arzulurdu, elə də həyata keçirəcəm. Şəhid Vasif Quliyev 14 il vətənə misilsiz xidmət edərək adını Azərbaycan tarixinə yazdırıb. Müddətdən artıq hərbi qulluqçu snayper olub. Vətən müharibəsi başlayan kimi ön cəfəyə könüllü kimi çatılıb. Vasif uzun müddət işləməsinə baxmayaraq həmişə ön cəfədə olubdu. Dələtəfə döyüşündə də iştirak edibdi, orada da yaralanıbdı. Vasifin Qəhrəman da Vasif bizim ailənin, bizim qəbilənin cəsurudur. Mən biz Vasiflə fəxr edirik. Vasif hətta vətən müharibəsi döyüş məharibəsində onun o komandiri vurulur. Neytral zonada qalanda çıxar onu götürüb ona kömək edərkən qəhrəmancasına həlak və şəhid olmuşdur. Şəhid hərbçinin vətənə indi bir oğlu, bir qızı yadigar qalıb. Onlar isə ataları ilə fəxr etdiklərini söyləyir. Atamın belə simvolu var idi. Görünmədən görmək, ölmədən öldürmək, sağ qayıdıp sağ, sağ qaytmaq. Ana həmişə deyirdi ki, çox irəli getmə. Atam da deyirdi ki, mən görünmədən görməyəm, görünmədən görməyəm, ölmədən öldürməyəm, sağ gedib sağ qaydanam. Mən atamı fəxr eləyirəm. Ata mənim quru mənbəyimdir. Şəhədlər ölməz, vətən bölünməz. İndi o tək yağmurun deyil, bütün Azərbaycanın qürur yeridir. Ölümündən sonra vətən uğrunda medal ilə təltif olunan şəhidimiz ömrü qısa olsa da gələcək nəsillərə örnək olacaq tarix yazdı. Şanlı tarix.